gözəl insan, sadiq dost, peşəkar diktor, Azərbaycan televiziya mədəniyyətinin bünövrəsini qoyan şəxsiyyətlərdən biri. Qəribə cazibəsi, qərib işıq olan insan. Tanınmış diktor Rafiq Hüseynovun vida mərasiminə toplaşan sənət dostları onu məhz belə andılar. Televiziya diktorluğu sənətinə sadəcə fəaliyyət göstərən, işləyən yox, diktor olan yox, diktorluq sənətinə şərəf gətirən şəxsiyyətlərdən biri idi. Rafiqin getməsi ilə, dünyasının dəyişməyi ilə böyük zərbə aldı Azərbaycan diktorluq sənəti. Hamımız onun yanındaydıq ki, xəstəliklə mübarizədə daha çox yaşasın, daha çox ömür olsun. Çünki Rafiq müəllim kimi peşəkarlar xalqımıza lazımdır, cəmiyyətimizə çox lazımdır. Amma həyat çox təəssüf edirik. Çox təəssüf edirik ki, xəstəlik belə şiddətləndi və onu sonda bütün hər şeyə rağmen, yəni artıq tibbin bütün imkanlarından istifadə edilməsinə rağmen xilas etmək mümkün olmadı. O yaxşı dost idi. O yaxşı ailə başçısı idi. O yüksək peşəkarı idi. Deyirlər ki, əgər insan istedadlıdırsa, o hər sahədə istedadlıdır. Ən maraqlı cəhətlərdən biri isə odur ki, Rafiq həm də insan kimi istedadlı idi. Bilirsiniz, istedadlı adam idi, adam kimi istedadlı idi. Xalq artisti Rafiq Hüseynovun açdığı cığır sonradan böyük yola çevrildi. Televiziya və radioya özündən sonra böyük nəsil bəxş etdi. Onun ölümü təkcə ailə üzvlərini deyil, dostlarını, iş yoldaşlarını, tələbələrini, izləyicilərini çox kövrəldi. Onu son mənzilə yola salmağa gələnlər gözyaşlarını saxlaya bilmədilər. Tanınmış diktorla elə onun öz əzəmətli səsinin sədaları altında vidalaşdılar. Varzlar sənsiz yaşdı. Mən hiç təsəvvür eləyə bilmirəm, biz indi Rafiqsiz necə yaşayacağıq. Çünki 50 il çiyin-çiyinə çalışmaq, onun son günlərində mən İstanbulda, sentyabrda bir neçə gün onun yanında oldum xəstəxanada. Gözləri yanırdı, həyat eşqi var idi onun gözlərində. Amma nə etmək olar ki, bədən sözə baxmırdı, çox ağır xəstəlik idi. Çox böyük itkidir bizim üçün. Baxmayaraq ki, bizim kollektivdən bir neçə nəfər artıq dünyasını dəyişib. Amma Rafiq elə bilirəm ki, bizim başımızın tacı idi. Rafiq efirə çıxmırdı. Kadr arxası mətnləri oxuyurdu. Elə bilirdi ki, orada böyük bir dağ var. Elə bilirdi ki, bütün ən gözəl diktorlar yenə də oradadır. Bir dənə tək Rafiqin səsi ilə. O qədər biz yaxın dost olmuşuq, o qədər biz mehriban olmuşuq. Gecə saat 3-də bizə qonaq gəlib o. Qapı açmışıq ona, valid sevinib onun gəlişinə. Rafiq Hüseynov 1946-cı ildə Şuşada anadan olub. Həyatının böyük hissəsini Bakıda, İçəri şəhərdə keçirib. Onun Azərbaycan televiziyasına gəlişi 17 yaşına təsadüf edib. İlk dəfə 1966-cı ildə təcrübəçi diktor kimi fəaliyyətə başlayıb. İstər xarakteri, istərsə də savadı, aparıcılıq qabiliyyəti ilə tamaşaçıların rəğbətini qazanıb. Uzun müddət ağciyər xərçəngindən əziyyət çəkən xalq artisti bir neçə dəfə Türkiyədə əməliyyat olunub. Sonuncu əməliyyatdan sonra vəziyyəti yaxşılaşmayan Rafiq Hüseynov Almaniyaya aparılıb və orada oktyabrın 26-sında dünyasını dəyişib. Rafiq Hüseynov Yasamal qəbristanlığında torpağa tapşırılıb. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, Əli Surxayoğlu, CBC.